Aşiq Şəmşir. Aşiq Şəmşir 15 mart 1893-cü ildə Kəlbəcərin Dəmirçi Tam kəndində görkəmli bir sənətkar, şair Qurbanan anəsində dünyaya gəlir. Sənətkar anəsində doğulan Şəmşir çox keçmədən, 8-yığıncaqlarında tanınmağa başladı. Miskin Abdal nəslinin davamçısı olan Dədə Şəmşir bütün Azərbaycana daha yaxından tanılan şair Səməd Vurğun olub. Dədə Şəmşir qələmə aldığı qoşma, qərayı, təcnis, divani, bayatı, rubai və qəzəl kəlbəçəvin ədəbi mühitini eləcə də yazılı və şifahi poeziyanın ən önəmli cəhətlərini ustalıqla mənimsəyən söz sənətçisi kimi öz məktəbini yaratmışdır. Aşık Şəmişdir 40-dan çox şagird doğulub. Aşık Şəmişdir qeyri-adi səsi, çalğısı, saz söz sərrahi olan kəlbətin əlində yüksək dəyərləndirilib usta sənətkarı İrcə cavabı və şairliyi heç kəslə müqayisə edilməzdi. Nə yaxşı ki, bu günə kimi ustadımızın dil yazıları günümüzə gəlib çatır. 1959-cu ildə Aşık Şəmşirin Şeirlər adlı kitabı Akademiya nəşriyyatı tərəfindən çapı buraxılır. Sonralar müəyyən fəsillərdə ustad sənətkarın qoşmalar, seçilmiş əsərləri, da havası, öyrəkləri və kitabları işıq üzülədir. <Sessizlik> 1973-cü ildə Heydər Əliyevin imzalandığı qərarla əsasən Aşık Şəmşirin 80 illik yubileyi geniş kütə olunmuş və şərəf nişanı adını ilə təltif edilmişdir. Aşık Şəmşir 1980-ci ildə 87 yaşında dünyasını dəyişir və onu Kəlbəcərdə dəfin edirlər. 2002-ci ildə Heydər Əliyevin imzaladığı qərarla əsasən Aşık Şəmişərin 110 illik yubileyi dövlət səviyyəsində qeyd edilir. Göygü rayonundakı 7 illik uşaq musiqi məktəbinin Aşık Şəmişərin adı verilir və büstü çıxdırılmışdır. Dədə Şəmşirin davamçısı olan oğlu, aşıq sənətinin dərin bilicisi şair Qurban Şəbəl Şəmşid olmuşdur.